Hər vaxtınız xeyir, əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. Bakıda və Abşeron yarımadasında hava şəraiti noyabrın 10-dan etibarən kəskin dəyişəcək. Bildirir ki, noyabrın 10-lu paytaxtda və yarımadada möhkəm külək əsəcək. Havanın temperaturu gündüz 16 dərəcə, gecə isə 9 dərəcəyə dək enəcək. Noyabrın 11-dən küləyin sənginəyəcəyi və havanın temperaturunun isə tədricən yüksələcəyi gözlənilir.